Dünyada ən çox satılan, demək olar hər gün istehlak edilən məhsullardan biri də qazlı içkilərdir. Müasir dövrdə sərinləşdirici effekt vermək üçün bu içkilərdə karbon dioksiddən istifadə edilir. Bundan əlavə tərkibində şəkər və ya şəkər əvəzləyiciləri, turşu, dadlandırıcı, rəngləndirici və uzun müddətli saxlama üçün lazımi maddələr qatılır. Qazlı içkilərin istehlakı kalsiyum kimi mikronutrient dəyərlərin lazım olandan az miqdarda qəbuluna gətirib çıxardır. Bu da araşdırma nəticəsində ortaya çıxan nəticədir. Bu isə öz növbəsində kalsiyum çatışmazlığı kimi fəsadlara gətirib çıxarda bilər. Bununla yanaşı bildiyiniz kimi bunların dietik növləri də mövcuddur. Bunların tərkibində şəkər əvəz ediciləri, aspartam, saxarin kimi maddələrdən istifadə olunur. Bunların da elmi araşdırmalarda bənzən kanserogen xarakter daşıdığı müşahidə olunub. Davamlı olaraq qazlı şəkərli içki qəbul edənlərin nadir hallarda qəbul edən insanlara nisbətən ürək problemləri ilə üzləşmə ehtimalı 20% daha çoxdur. Hər qram şəkərdə 4 kalori olduğunu nəzərə alsaq, bu içkilərin yalnız əlavə kalori verdiyini, qida dəyəri baxımdan isə faydasız olduğunu görə bilərik. Bu cür içkilərin tərkibində orqanizm üçün lazımi vitamin və minerala rast gəlinmir. Plasebo effekti deyilikdə biz insan sinir sistemi rahatdır deyə qazlı içkiləri içir və fayda, özünə fayda kimi hesab edir, amma elə deyil. Qazlı içkilərin fəsadları bir mənalı şəkildə qaraciyər, mədə və bağırsaq sisteminə təsir göstərir ki, bu da adətən həzm sistemində gələcəkdə geriyə dönməz proseslər yaradır ki, bu da insan qarşısında çox ciddi təhlükəlidir. Mütəxəssislər qazlı içkilərin əvəzinə meyvə şirəsinin istifadəsini tövsiyə edirlər. Tərkibinə şəkər əlavə edilməyən karbonatlı içkilər də orqanizm üçün faydalı ola bilər. Aysim Anasınova, Zaur Haşimov, Telesəhər.